Qax. Qafqaz Albaniyası. Mamırla örtülü sirlər. Qax rayonu. Başdan başa sirlə və möcüzə ilə doludur. Mamır basmış hər daşda açılışını gözləyən böyük sirlər gizlənib. Burada tarix və mif yanaşı gedir. Qədim Türk torpağının hələ açılmayan sirləri bizi gözləyir. Və biz yola düşdük. Attila, 7 kilsə. Eramızın 5-ci əsri. 453-cü il Böyük Hun İmperatoru Attila Burqund hakiminin gözəl qızı İdiko ilə evlənir. Sərkərdə ilə toy gecəsi yataqdaca müəmmalı şəkildə dünyasını dəyişir. Attila? Ampertunga öldü mü? Issız acun kaldı mı? Ödlek köçün aldı mı? Dimdirek yırtılır, dimdirek yırtılır, dimdirek yırtılır, dimdirek yırtılır. Uluşu veren börleyi yırtın yaparlayı sıkırıp onu yurlayı sık tap gözü yürütülür, sık tap gözü yürütülür, sık tap gözü yürütülür, sık tap gözü yürütülür. Atilla'nın ölümündən sonra Hun imperiyasını əhatə etdiyi xalqlar baş qaldırdılar. Alman Got tayfaları onun oğlu Ellakı öldürdülər. Həmçinin Atilla'nın bir neçə dəfə yürüş edib taladığı Bizans da öz qorxunc düşmənlərindən azad oldu. Hunlara və Atilla'nın hakimiyyətə gəlmiş oğullarına qarşı siyasətini dəyişdi. Bizans Atilla'nın oğulları ilə bağladığı müqavilələri pozdu. Əzəmətli sərkərdənin sağ qalan oğulları İrnik və Dəngizik Bizansa qarşı müharibə elan etdilər. Dəngizik bu müharibədə öldürüldü. Qax. Ləkit kəndi. Kötülü kəndinə gedən yolun kənarında, meşənin içində mamır kolkos basmış, yayın qızmar günlərində yarıqlarından, oyuqlarından zəhərli ilan fısıltısı gələn xarabalıq. O dəqiqə nəzərə çarpır ki, bu daş divar qalıqları sıradan tikilinin deyil, müəyyən sistemli bir kompleksin qədim əzəmətinin qalıqlarıdır. Bura 7 kilsə adlanan qədim monastırdır. Tarixçilər bu tikilinin ilkin tarixinin 7-ci əsrə aid olduğunu desələr də, arxeoloji qazıntılar nəticəsində tikilinin daha qədim zamanlarda 5-ci əsrdə tikildiyi məlum oldu. 5-ci əsrdən Attilla'dan Böyük Hun imperiyasından Qax rayonuna, bu rayonun ərazisindəki qədim monastır qalıqlarına qəfil keçidə biraz aydınlıq gətirək. Hun hökmdarı ilə həmin əsrdə Qafqaz Albaniyasının ərazisi olan Qax rayonundakı xarabalığı nə birləşdirir? Böyük bir sirrin açılışı olacaq. Bu barədə birazdan.
Haqqında danışdığımız əsrə qayıdaq. 5-ci əsr həm də Qafqaz Albaniyasında rahibliyin təşəkkül tapdığı dövrdür. Müxtəlif yaşayış tərzlərinə malik rahiblərin təriqəti yaranır, qadın və kişi monastırları tikilirdi. Elə təkcə Dağlıq Qarabağ ərazisində 3000-dən çox tərki dünya rahib yaşayırdı. 7 kilsə adlanan monastır kompleksinin inşası da həmin dövrə təsadüf edir. Bu monastırda yaşamış Alban rahibləri dini ayinlərin icrası və ibadətlə məşğul olublar. Monastır daxilindəki tikililərin araşdırılması onların burada bir növ natural təsərrüfat həyatı keçirdiklərini göstərir. Göstəricilər çoxdur. Taxıl saxlanması üçün yeraltı anbar, təsərrüfat küpü, təndir. Monastıra yaxın ərazilərin əkin-biçin sahəsi qismində istifadə olunması kimi həqiqətə uyğun ehtimal da var. Kompleks bunlarla məhdudlaşmır. Ətrafa, meşənin içinə doğru səpələnən çoxlu sayda iri daşlar monastır həyətinin bir vaxtlar qala divarı ilə əhatələndiyindən xəbər verir. Monastırın həyətinə 2 yerdən qapı var. Tarix həmçinin şərq tərəfdəki dağın üstündə hazırda kilsə qala adlandırılan müdafiə qalasının daş izlərində bugünə qədər saxlayıb. Monastırın tədqiqi zamanı daha bir neçə tikil aşkarlanıb. Bir zamanlar kompleksin yerləşdiyi dağın şərq və qərb qolları üstündə müşahidə məntəqəsi rolunu oynayan sövmələr. Həmçinin təhlükə zamanı gizlənmək üçün bir neçə yeraltı sığınacaq. Attila, Avropada cızığından çıxmış Papanı yerində oturmaq üçün Romaya hücum etdi və nəticədə Papa diz çökərək ondan əfv dilədi. Attilanın ölümündən sonra yaranmış şərtlərdə nəvələri ancaq türk xristian torpağına pənah gətirə bilərdi. Burada böyük Fatihə və onun nəvələrinə ehtiram əlaməti olaraq monastırda 6 sövmə tikildi. Bu sövmələr bugün də qalır. Burada nə gizlənib? Arxeoloji qazıntılar zamanı tapılan sümüklər göstərir ki, dəfn mərasimi xüsusi ehtiramla aparılıb. Burada kimlər dəfn olunub? Və niyə belə ehtiramla? Albaniya boyunca səpələnmiş monastırların heç birində bu memarlığın analogiyası yoxdur. Sirli 7 rəqəmi, 7 kilsə, Ləkit kəndi hansı sirri daşıyır? Və ən nəhayət, Attilanın burayla nə əlaqəsi? Acını, xaçı müdafiə edən Fatihin izi ilə qədim türk xristian yurdu Albaniyanın ən sirli ərazisi qaxı dolanaq və izah tapmağa çalışaq. Ağla sığmaz, həqiqət açılacaq. 7 kilsənin böyük sirləri. Kürmük məbədi. Kürmük çayın yaxınlığında yerləşən qayalıqda daha bir məbəd kompleksi. Əsas məbədə aparan yolun üstündə ortasındakı çökəkli ilə birdəfəlik bağlanmış iri qapını xatırladan nəhəng qaradaş. Qaradaşın sinəsindəki bu çökəkli ilə bağlı əfsanəyə görə bura hələ İsa Məsihin sağlığında məbəd olub. Peyğəmbər çarmıxa çəkiləndə qapılar daşa çevrilərək birdəfəlik bağlanıb. Zərdüştlük cizgiləri daşıyan başqa bir inanca görə isə qaradaşın içində qızıl xoruz yaşayır. İldə bir dəfə, payızda, noyabr ayında gecə göydən enən mələk qaradaşın qapılarını aralayır. Səhər isə yenidən bağlayır. Səhərə qədər o mağaraya girə bilən adam xoşbəxtlik və ölümsüzlük qazanır. Deyilənə görə bu əfsanəyə inam o qədər güclüymüş ki, yerli əhali arasında ən qorxulu and Kürmük məbədinə içilən and olub. İnsanlar hər şeyə and içməyə hazır olmuşlar, amma Kürmük məbədinə and gətirməyə qorxurmuşlar. Bugün nəhəng qaradaşın əlçatan yerlərində yandırılan şamların qara hissi, daşın his basmış yapışqanlı səthi insanların hələ də bu yer olan etiqadlarını qoruyub saxladıqlarından xəbər verir. Deyilənə görə qaradaş aralananda oradan qızıl xoruzun çıxacağına, uçub hansısa bəxtəbərin çiyninə qonacağına inanan əhali hələ də gətirib məbədin həyətinə xoruz buraxır və ya xoruz qurban kəsir. Lakin böyük bir ehtimalla bu nəhəng qaradaş sadəcə təbiət hadisəsidir. Qaradaşdan bir neçə addım o yanda,
insan əlinin zəhməti sayəsində inşa olunmuş qədim Kürmük məbədi ucalır. 2 sütunlu, xaç günbəzli, kifayət qədər iri bir tikili olan məbəd bir mərkəzdən və 2 yan neflərdən ibarətdir. Tarixçilər deyir ki, məbədin dəqiq inşa tarixi əsrlərin zülmətində itib batır. Ehtimallardan biri də budur ki, 13-14-cü əsrlərdə Kürmük məbədi kişi monastırı olub. Məbədin inşasında istifadə olunan tikinti materialları Kürmük məbədinin günümüzə qədər 4 bərpa tikinti mərhələsindən keçdiyini göstərir. Musa Kalankatlunun yazdığına görə ən birinci məhz Alban seyirbazları İsa Məsihin doğulduğunu bilib Qüdsə gəlmişdilər. Hanı doğulmuş Yahudi padşahı? Biz onu şərqdə doğulmuş olduğunu gördük və təzim etməyə gəldik. Buna qədər xoruz qurban verməklə sitayiş edən Albanlar İsa'nın adından gələn qardaşı 1-ci Yakovun yepiskop təyin etdiyi müqəddəs Yeliseyi qarşıladılar, gətirdiyi inanca qoşuldular. Amma Albanlar arasında dini parçalanma da var idi. Hələ çoxları bu inancı qəbul etmək istəmirdi. Yelisey Kişdə bütün Qafqazın ən qədim kilsəsini yaratdı. Ona qədər mövcud olan Ay məbədini xristian kilsəsi elan elədi. Albanlar bu bölgədə xristianlığa hamıdan erkən keçiblər. Hətta özlərini Qafqaza sıramaq istəyən haylar xristianlığı Albanlardan 270 il sonra Parfiyalı Qriqoridən qəbul ediblər. Üçüncü Vaçaqan, Ləkit və Qum məbədləri. Qafqaz Albaniyası dövrünə aid ən qədim məbədlərdən biri də Ləkit kəndinin 1 kilometrliyində, Ləkit çayının kənarında, Yarğanın yaxınlığındadır. Tədqiqatlara görə Ləkit məbədi inşa tarixinə görə Pərqalası və Armatay məbədlərindən sonraki dövrə, yəni 4-5-ci əsrlərə aiddir. Məbəd forma etibarilə erkən orta əsr xristian məbədlərindən xeyli fərqlidir. Belə ki, məbədin inşasında xristianlıq rəmzlərinə uyğun olmayan üslub açıq nəzərə çarpır. Məbəd dairəvi şəkildə tikilib. Pilonlarla sütunların kompozisiyası bütünlüklə 8 güşəli biçimdədir. Məbədə qərb tərəfdən 3 giriş olub. Şərq tərəfdən bitişik 2 köməkçi otaqdan, cübhəxanadan daxili qapılar qoyulub. Cübhəxanadan birinin ruhani hücrəsi, digərinin isə qurbangah olduğu ehtimal edilir. Məbədin ilkin quruluşu 2 mərtəbəli olub və üstü kirəmitlə örtülüb. 30 metr aralıda xaç suyuna salmaq üçün istifadə olunan tikilinin hamamın qalıqları var. Məbəd həyətinin daxilində təsərrüfat quyusunun və Kərvansaray binasının yerləri də qalıb. Qapılar qərb istiqamətinə açılır. Tədqiqatçıların fikrincə, məbəd Bizans memarlığı üslubunda inşa olunub. Bu məbəd Suriyadakı Bosra məbədindən sonra xristian məbədlərinin ən görkəmli nümunəsi sayılır. Təəccüblü deyil. Həmin dövrdə belə məbədlərin tikintisində Suriyalı rahiblər iştirak edilmişdir. Maraqlıdır. Xristian məbədin tikintisi zamanı bu dinin rəmzləri niyə pozulur? Tədqiqatçıların izahı budur. Məbədin özülü Qafqaz Albaniyasına xristianlığın gəlişinə qədər qoyulub. Ehtimal olunur ki, məbəd Albanların xristian dininə qədərki etiqad etdikləri ay inancı ilə bağlı olub və ay məbədi kimi nəzərdə tutulub. 5-ci əsrdə başa çatan Ləkit məbədi xristian məbədi hesab olunurmu? Cavab yenə də tarixin özündədir. Eramızın 5-ci əsri 484-488-ci illər Sasani şahı Balaşın dövrü
İkinci Vaçenin ölümündən sonra hökmdarsız qalmış Qafqaz Albaniyası həm də dini tərəddüdlər yaşayır. 470-ci ildən fəaliyyətinə Arsaq hökmdarı kimi başlayan 3-cü Vaçaqan Şah Firuzun təzyiqi altında xristianlıqdan üz döndərib zərdüştlüyü qəbul etmək məcburiyyətində qalmışdı. Lakin hökmdar gizlicə İsiyə etiqad edirdi. Sasani Şahı Balaşın dövründə dini etiqadlara azadlıq verilir. Fürsətdən istifadə edən Vaçaqan maqların dini hesab olunan zərdüştlükdən imtina etmək üçün bəhanə axtarmağa və İsa'nın həqiqi tanrı olduğunu söyləməyə başlayır. 493-cü il. Artıq 3-cü Vaçaqan 30 il hökmdarsız qalmış Albaniyanı çağırdı. Hökmdar hər yerdə əhaliyə zorla xristianlığı qəbul etdirməyə başlayır. Başqa dini etiqadları olanlar təqib edilir. İnsanların xristian dininə sövq etmək üçün məktəblər açılır, məbədlər tikilir. Özünün xristianlıqdan əvvəl qoyulduğu ehtimal olan Ləkit məbədinin də tikintisi 3-cü Vaçaqanın dövründə başa çatdığı güman edilir. Alban çarının təşəbbüsü ilə tikildiyi ehtimal olan daha bir məbəd Qum kəndinin mərkəzində, Kiçik Dağ çayının sahilində yerləşən məbəddir. Üç tərəfdən eyvanla əhatələnən məbədin 3 nefi var. Məbədə şərq tərəfdən bitişik kvadrat şəkilli otaqlardan biri qurbangah, digəri ruhani otağıdır. Məbədin 3 qapısı olub. Qapıların üstü yarımqöz şəkilli tağlarla bəzədilib. Qapılar eyvanlara açılır. Bu memarlıq xüsusiyyətləri tədqiqatçılara imkan verir ki, məbədin 5-ci əsrin sonlarında inşa olunduğu qənaətinə gəlsinlər. Bu dövrdə 3-cü Vaçaqanın hakimiyyətinə təsadüf edir. Alban çarının bu məbədi tikdirmək üçün hansı motivləri vardı? Səbəb təkcə həmin dövrdə insanların kütləvi olaraq xristianlığa cəlb etmək və bu məqsədlə çox sayda məbədlər tikdirmək deyildi. Bu məbədin də tarixi sənədlərə söykənən əfsanəsi var. Alban tarixçisi Musa Kalankantuklu yazır ki, Qafqaz Albaniyasına xristian dinini təbliğ edən ilk missioner Fələstinli Patrik Yelisey olub. Albaniyanın şimal-şərqində fəaliyyətə başlayan Yelisey burada heç nəyə nail ola bilməyərək Şəki vilayətinə gəlir və burada Kiş kəndində ilk xristian məbədin əsasını qoyur. Yelisey Kiş kəndində Zərqun dərəsini keçib, bütpərəstlərin müqəddəs səcdəgahları olduğu yerə gedir və orada şəhid olur. Onu kimin öldürdüyü məlum deyil. Qatillər missionerin cənazəsini Qomenq adlanan bir xəndəyə atırlar və cəsəd uzun müddət həmin xəndəkdə qalır. Çox illər keçəndən sonra cəsədin qalıqları tapılır və Alban çarı həmin xəndəyin üstündə bir məbəd tikdirir. Məbədin tikildiyi Qomenq ərazisinin hazırda hansı yer olduğu barədə bir neçə ehtimal var. Bu ehtimalların biri də Qomenqin Qaxın Qum kəndi olduğu barədədir. Patrik Yelisey Kalankantlunun bütpərəstlik kimi qeyd etdiyi Zərdüştlər yaşayan əraziyə getmişdi. Qədim ərəb mənbələrində isə Qax ərazisinin Mukkan adlanan yerə aid olduğu deyilir. Gürcü səlnamələrində həmin yerin adı Movakan kimi keçir. Hər iki dildə bu söz Muqlar yaşayan yer anlamını verir. Deməli, böyük bir ehtimalla Yelisey Kiş kəndindən Qax ərazisinə gəlib və Qum kəndində öldürülüb. 3-cü Vaçaqanın bu yerdə məbəd tikdirməsi ehtimalı da məntiqlidir. Axı məlumdur ki, xristianlığın erkən dövrlərində məbədlər əhali üçün müqəddəs sayılan yerlərdə inşa olunurdu. Qax nə qədər möcüzəli və sirli olsa da, onun hər kəndindən daha böyük sirlərlə tanış olursan. Abidələrlə, sirlərlə, yeraltı keçidlərlə zəngin olan Qum kəndi. 12-ci əsr mütəfəkkiri Şeyx Nizami Gəncəvi də bu torpaqda doğulub. Nizami Gəncəvi öz əsərində mən dağlıq mahal olan Qum şəhərinin ifadəsini işlədir. Alimlərdən Ziya Bünyadov, Bolqret, Nizami Gəncəvinin Azərbaycanın şimal ərazisində olan Qum mahalından olduğunu təsdiq edir. Qum indiki Qax rayonunda yerləşən Qum kəndinin ərazisində olan kiçik şəhər idi. Deməli, Nizami Gəncəvinin bu torpaqda doğulması faktı təsdiqlənir. Orta əsrlərdə indiki Qax rayonu kifayət qədər inkişaf etmiş və Albaniyanın ictimai-siyasi həyatında fəal iştirak edən bölgə olmuşdu. Ən qədim izlər bu torpaqda yerləşir və biz hələ bu sirləri aça bilmirik. Yunus Əmrə və Şeyx Tapdıq məqbərəsi. Böyük türk oğuz şairi Yunus Əmrənin təkcə Türkiyədə, Anadolu ərazisində sayca ondan çox məzarı var. Lakin Yunus Əmrəyə məxsus olduğu güman edilən ən qədim məzar Qaxın Oncalı kəndində, yerli əhali arasında Oğuz adı ilə tanınan məzarlıqda yerləşir. Bu məzar Yunus Əmrənin mürşidi
Yəni müəllim olmuş Şeyx Tapdıqla birlikdə olan yeganə məzarıdır. Məzarların hər ikisi yerdən 1 metr hündürlükdə çay daşından tikilmiş hörgü ilə əhatələnir. Bir vaxtlar qəbirlərin üstündə olmuş daş kitabələrdən biri sonradan itirilib. 1980-ci ilin sonlarında epiqrafik abidələri tədqiq edən tarix elmləri doktoru Məşədəxan Neymətova yazılı baş daşlarının sürətini çıxardığı üçün insanlar bugün həmin məzarlarda kimlərin dəfn olduğundan xəbərdardırlar. Məşədəxan Neymətova tərəfindən oxunan kitabələrin məzmunundan məlum olur ki, Şeyx Yunisin məzarının üstü təxminən 1400-cü ildə inşa olunub. Şeyx Tapdığın qəbrüstü inşası isə 1786-cı ilə təsadüf edir. Eyni dövrdə yaşamış iki şəxsin məzarının üstünün inşası arasında 400 ilə yaxın bir fərq var. Bu nəsrdir. Məşədi xanım Neymətovanın qənaətinə görə Yunus Əmrə Azərbaycanda olarkən vilayətləri qarış-qarış gəzərək nəhayət Qaxın Oncalı kəndində qərar tutub. Sufi Yunus Əmrəni Qax rayonuna gətirən səbəb burada məskunlaşmış şaman dininə qulluq edən Qıpçaq türklər arasında İslam dininin təbliğ olub. İngilis şərqşünası Spencer Tringham yazır ki, köçəri türk tayfalar arasında İslamın uğurla yayılmasının səbəbi Sufi dərvişləri, xüsusilə də şair ozanların fəaliyyəti ilə bağlıdır və bu şairlərin siyasında Yunus Əmrənin də adını çəkir. Ehtimala görə, Oncalıda qərar tutan Şeyx Yunus ömrünün axırına qədər burada yaşayır. Öləndən sonra isə onun mürşidi Şeyx Tapdığın məzarının yanında dəfn edirlər. Hər iki şəxsin məzarının üstü isə onların müridləri, şagirdləri tərəfindən götürülüb. Məzarlar müxtəlif səbəblərdən dağıntılara məruz qaldığından müridlər tez-tez qəbrüstü yazıları təzələmək məcburiyyətində qalıblar. Bəlkə də bu yazıları təzələyən müridlərin qeyri-dəqiqliyi səbəbindən eyni dövrdə yaşamış iki şəxsin məzarlarının üstünün inşasında 400 il fərq əmələ gəlib. Hazırda hər iki məzar ziyarət yeridir və yerli əhali bura gələn zəvvarlar üçün müqəddəs yer hesab olunur. Güllük kəndində, kəndin qərbində süni şəkildə yaradılmış böyük ölçülərə malik təpənin yanında inşa olunub. Bu məbədin də inşa tarixi haqqında heç bir dəqiq məlumat yoxdur. Tədqiqatçıların araşdırmalarına görə Güllük kəndinin adının mənşəyi Alban tayfaları olan gellərlə bağlıdır. Güllük, Gelluk, yəni gellərin çox sayda məskunlaşdığı yer deməkdir. Qax rayon ərazisinə səpələnmiş bax bu abidələr bizə həqiqəti tapmaqda kömək edəcək. Amma biz hələ həqiqəti tapa bilməmişik. Attila ilə bu torpağı bağlayan əsas səbəblər tapılmayıb. Bütün kəndlərdə yerləşən Alban məbədləri və müxtəlif türk tayfaları buranın Attila ilə birbaşa bağlı olması ilə bağlı fərziyyələri təsdiqləyir. Lakin niyə məhz Qax rayonu? Niyə məhz bu ərazilər? Bütün kəndlərdə yerləşən Alban məbədləri və çoxsaylı Alban abidələri böyük bir tarixin izini göstərir. Biz bu tarixi araşdırırıq. Hayır koçun kolları Tungay Melik kuru yerde yatıptı salam melekim. Göyməhlede göy bulaq Tungay Melik gel gedək su doldurak salam melekim. Tungay Melik rəqsi. Qaxın qədim məişət ənənələrindən biri də Tungay Melik rəqsidir. Uzun qış gecələrində hər gecə bir qonşunun evinə yığılıb köməkləşərək yun darayan, çəhrə işlədən, xalça toxuyan qadınların işdən dincəlmək üçün müxtəlif rituallar olub. Nağıl, sevgi, qəhrəmanlıq dastanları danışmaqla, bayatı söyləməklə başlanan ritualların davamı isə qız gəlin iki cərgə dayanıb, dəf çala-çala mahnı oxumaqları, rəqs etmələri ilə davam edir. Bu musiqili rəqsi ayinlərdən birində adı Tungay Məlikdir. Qaxın bəzi kəndlərində bu ayin hələ də yerli əhali tərəfindən yaşadılır. Bütün bunlar bu əhalinin türklərlə bağlılığını göstərir. Çox qədim zamanlardan türklər bu ərazidə yaşamış və sonralar digər türk tayfaları da bu ərazilərə köçmüşlər. Ay kızlar gelin. Ay nene ne olub? Niye ahva edirsən? Ahva etməyim neyirəm ay baba. Kız köçürən köməyim yoxdur. Ay nene kömək bizə. Ay kızlar hova gelin hova. Sakit oturmayaq. Gəlin hərəmiz bir boyatı deyək. Gecəniz xoş keçsin. Bizim el adətində Sarıbaş kəndində
eləyəndə, məsələn, yun darıyıq, ip eğriyiq, yun didiyik ki, qızımızı ərə verək. Sonra bu yunla ipdən bax belə xalçalar toxuyuruq. Qıza cehiz üçün. Cicimi qoydum yükə. Qatını pükə-pükə. Yarımı yola saldım, qanlı yaş tökə-tökə. Sağ ol, ay nənə, sağ ol. Ay doğdu, pərli-pərli. Yayladım, ucu zərli. Girəydim yar qoynuna, çıxaydım tərli-tərli. Qızın ilan olaydım, şişələrə dolaydım. Uzun boylu oğlanın nişanlısı olaydım. Ağ alma allanıbdı. Budağı sallanıbdı. Cehil bilib getmişdim, saqqalı çallanıbdı. Bugün Qaxın ərazisində müxtəlif türk soylarına rast gəlmək olar və hər soy, hər boy öz adət-ənənəsini qoruyub saxlayır. Əzizim yad olmasın, ağzında dad olmasın, ulusun oğlundan ömründə şad olmasın. Dur sen oyna ki sağ başı lakin biz de de oynayacağız. Oyna ki sağ başı lakin. Aşağı iyi bir yerine. Bir yerine aşağı. Siz de onunla girmeliydiniz. Mətbəx. Qax mətbəxi ölkənin digər bölgələrinin mətbəxindən bəzi ştrixlərlə fərqlənir. Sərt iqlim tipinin hakim olduğu ərazidə yerləşən qax mətbəxi havasına uyğun olaraq xəmir və qaxac ətin, dənli bitkilərin bol istifadə olunduğu yeməklər, şirniyyatlar, sərt ədviyyatlar, tünd içkilərlə zəngindir. Mətbəx ənənəsi də qaxın izlərini qədim türklərə gedib çıxdığını göstərir. Demək, qədim türk yurdu olan Qaxda Attilanın izlərini axtarmaq elə də təsadüfi deyil. 7 kilsə monastırının böyük Hun hökmdarı ilə əlaqəsini aydınlaşdırmağın vaxtıdır. Bu günlərə qədər ötürülən əfsanəyə görə rahiblər burada Attilanın nəvələrini Romalıların təqibindən gizlədirmişlər. Bu məlumatı təsdiqləyən tarixi sənədlər və ya məlumatlar yoxdur. Maraqlıdır. Hun imperiyasının vərəhtlərinin Qafqaz Albaniyasındakı monastırda gizlədilməsi ehtimalı hardandır? Tarixi təsadüflər bu əfsanənin xeyrinə işləyir. Həmin dövrdə, yəni 5-ci əsrin sonu, 6-cı əsrin əvvəllərində Qafqaz Albaniyasının bəzi əyalətləri şimaldan axışıb gələn türk dilli tayfaların məskəninə çevrilmişdi. Bu tayfaların arasında ən fəalı Hunlar idi. Qəribə olan budur ki, Hun tayfaları burada xristianların deyil, qeyri-xristian əhalisinin, köhnə din pərəstişkarlarının havadarları kimi çıxış edirdilər. Yazılı tarixdə Hunların hətta kilsələri, xristian dini ilə bağlı kitabları yandırdıqları barədə məlumatlar da var. Belə olan halda Alban rahiblərini, Hun vərəhtlərini qorumağa nə vadar edirdi? Deməli, Hunlar xristianlığın keşişçisi olublar. Bəlkə rahiblər Sasani hökmdarlarının sifarişini yerinə yetirdilər. Axı bu da məlumdur ki, Bizans hökmdarı və Sasani şahları lazım gələndə öz məqsədlərini həyata keçirmək üçün Hun hərbi qüvvələrindən istifadə edirdilər.
Onlar gah Albanlarla, gah Xristianlarla əlbir olaraq iki böyük imperiya, Sasanilər və Bizans arasında gedən siyasi və ideoloji mübarizədə iştirak edirdilər. Və nəhayət, əgər Attilanın nəvələrinin burada gizlədilməsi barədə məlumat dəqiq deyilsə, gizli qapı, təhlükə zamanı istifadə olunacaq saxlanışlar, müşahidəçi məntəqələri, müdafiə qalası, bir sözlə, belə ciddi müdafiə sistemi dinc təsərrüfatçı həyat yaşayan rahiblərə nəyinə lazım idi? Bazilikalardan birinin şimala açılan qapısını və pəncərəsini sonralar niyə bağlamışdılar? Deməli, Attilanın izləri bu torpaqlara uzanır. Sirli görünüşü, 7 rəqəmin magiyasında olan bu kilsə monastır kompleksi Attilanın izini qoruyur. Qədim Qax torpağını böyük tarixlə bağlayır. Onların yerli əhalini dəstəkləməsi və onların dininin müdafiəçisinə çevrilməsi təsadüfi deyil. Eyni dildən, eyni dindən olan insanların bir-birini müdafiə etməsi təbiidir. Məhz belə olduğu üçün Attilanın vədəhtləri bu torpağa gəlməli oldular və bugün də onların izləri bu torpaqda yaşayır. Yerli əhali 80-ci illərdə burada tədqiqat aparan alimin üstü yazılı nəhəng bir daş tapdığını və gizli şəkildə onu buradan apardığını söyləyirlər. O daşın üzərində nəyin yazıldığı və nədən bəhs edildiyi sirdir. Və ola bilsin ki, burada məhz Attila və onun nəvələri haqqında informasiya var imiş. Ola bilsin ki, buna görə kitabı Sovet dönəmində məxfi şəkildə ölkədən çıxarılıb. 7 kilsə məbədində aparılan tədqiqatlar zamanı tapılan bir çox əşyaların aqibəti bugün də bəlli deyil. Amma nə yaxşı ki, nəsillərdən nəsillə ötürülən yaddaş və bütün deyilənləri açılış verən memarlıq var. 7 kilsə məbədi öz quruluşuna və tikintisinə görə bütün sirləri açır. Bu sövmələrdə olan məzarlar Attilanın nəvələrinə aiddir. Buradan tapılan sümüklər də məhz böyük Attilaya aparan izdir. Böyük ehtiramla, hörmətlə, böyük Fatihin nəvələri bax bu torpaqda dəfn olunub. Və 7 kilsə monastır kompleksi məhz onların müdafiəçisinə və sonra da xatirələrini yaşadan böyük bir abidəyə çevrilib. Mamıra bürünmüş daşların açılmayan sirləri var. Türk torpağı olan Qax rayonunda Yeliseyin, Attilanın, Yunus Əmrənin, Şeyx Nizaminin izlərini gördük. Bu izlərə düşüb sirlər açdıq. Hələ bir çox sirlər bizi gözləyir. Qax əsl tarix dəfnəsidir. Biraz mistik, biraz da real olan bu aləm öz tədqiqatçılarını gözləyir.